Beləliklə, Avropa İttifaqının illik qətnaməsi mövzusunda danışacağıq. Həm söhbətimiz Azərbaycan Respublikasının Belçika Krallığı və Lüksemburg Böyük Hersoqlığındakı fövqəladə səlahiyyətli səfiri və eyni zamanda Azərbaycan Respublikasının Avropa İttifaqı yanında nümayəndəliyinin başçısı Fuad İskəndərovdur. Fuad müəllim, Avropa İttifaqının illik qətnaməsi Azərbaycanda çox ciddi ajataja səbəb oldu. Müsbət mənada ajataja səbəb oldu və təbii ki, bu sualı mən verməyə bilmərəm. Biz dəyişmişik Avropa İttifaqına qarşı, yoxsa Avropa İttifaqı bizə qarşı dəyişməkdədir. Siz necə hiss edirsiniz? Salam, İsmail müəllim. Təşəkkür edirəm müsahibəyə görə. Bu bizim gündəliyimizdə, Azərbaycan Respublikasının gündəliyində, Avropa İttifaqının gündəliyində hər hansı dəyişiklik baş verməmişdir. Azərbaycan bərabər hüquqlu münasibətlərin tərəfdarıdır. Avropa İttifaqı isə getdikcə bu yanaşmaya daha da yaxın olur. Və sonuncu qətnamə Avropa İttifaqının xarici siyasət üzrə illik qətnaməsi bunu bir daha göstərir. Biz əlbəttə ki, bu məsələyə baxanda onun tarixi proseslərlə müqayisə etməliyik. Bizim Avropa İttifaqı ilə münasibətlərimiz artıq 30 ilə yaxındır ki, baş verir və 90-cı illərdə ulu öndərimiz bu münasibətləri formalaşdırmırdısa və bizim daha çox münasibətlər, daha çox Avropa İttifaqında Azərbaycanın çətin dövründə yardım almaq idisə, 2000-ci illərdə artıq bu yeni konkret sahəni əhatə etdi, energetika sahəsini və mən əminəm ki, bu çox ciddi bir tərəqqi idi. 10-cu illərdən əvvəllərindən isə biz artıq Avropa İttifaqı ilə bərabər qurulu, tamamilə keyfiyyətcə yeni münasibətlər praktikasına başladı. Çox mürəkkəb proses idi, səmimi deməliyəm. Əvvəllər Avropa İttifaqı bunu ümumiyyətlə qəbul etmək istəmirdi. Daha çox bizi assosiativ sazişə cəlb etməyə çalışırdı. Assosiativ saziş isə əlbəttə ki, cənab prezident qeyd etdiyi kimi təlimat xarakteri daşıyan bir sənəd idi və biz onun sənədi qətiyyətlə qəbul etmədik. Azərbaycan tərəfi və getdikcə tərəfdaşlıq daha bərabər qurulu və hər iki tərəfin maraqlarına uyğun istiqamətdə inkişaf etməyə başladı. Və son 3 ildə biz bu prosesi görürük. Avropa İttifaqı bəlkə də İslam Əməkdaşlıq Təşkilatları ilə birgə bəlkə də ən belə kəskin şəkildə Azərbaycanın bəşər tərəfdaşlıq dövlətlərinin ərazi bütövlüyü, sərhədlərin toxunulmazlığı prinsipinə əsasən yanaşma nümayiş etdirir. Səmimi deməliyəm ki, 3 il öncə, bundan öncə biz bunu müşahidə etmirdik, amma hazırda bu proses çox ciddi Azərbaycan tərəfinin təkidi ilə və Azərbaycan tərəfinin gündəliyinə əsasən öz əksini bu qətnamədə artıq tapdı. Siz bilirsiniz ki, qətnamənin ifadəsi tam açıq və konkret olaraq bu məsələləri göstərir. Avropa İttifaqı Azərbaycan ərazi bütövlüyünü tanıyır. Bu artıq aksiomadır. Azərbaycanın ərazi bütövlüyünü tanıyır cümləsinin əvvəlində qeyd oluna bilərmi ki, BMT-də 1992-ci il mart ayının 2-sində tanınmış ərazi bütövlüyümüz çərçivəsində. Bu qətnamədə də və bizim hətta 2018-ci ildə imzalanmış tərəfdaşlıq prioritetləri sənədində beynəlxalq çərçivədə tanınmış sərhədlər, o ifadə artıq işlənilir. Artıq bu da aksiomaya çevrilir. Beynəlxalq səviyyədə tanınmış sərhəd ifadəsi birbaşa BMT çərçivəsində tanınmış sərhədlərə aiddir. Və bunu biz bir mənalı olaraq özümüz üçün aksioma kimi qəbul etməliyik. Mən bu uğurla bütün Azərbaycan xalqını ürəkdən təbrik etmək istərdim. Ona görə ki, bu çox ciddi bir nailiyyətdir və son Avropa istiqamətində bizim energetikada, iqtisadiyyatda ciddi ən aparıcı tərəfdaşlardan biri olan Avropa istiqamətində əldə edilmiş nailiyyət kimi qiymətləndirilməlidir. Sanki prezidentin ötən ilin sonunda Avropa İttifaqı, ümumiyyətlə Avropa qütbü barədə verdiyi bəyanatların bu sənədin qəbul olunmasına təsir olub. Sizcə yanılmıram ki? Yanılmırsınız. Mən bunu bir mənalı bu sözü sizə demək istərdim ki, bu təhlil tamamilə doğru təhlildir. Mən söhbət nədən gedir? Əvvəllər bu məqamlar var idi. Amma nə baş verdi? 2019-cu ildə həm Avropa Parlamenti dəyişildi, həm Avropa Komissiyası tamamilə yeni bir komissiya formalaşdı. Həm bizdə, həm də digər şərq tərəfdaşlıq dövlətlərinin belə bir narahatçılıq yarandı ki, bu proses öz-özlüyündə yeni bir şəxslərdən asılı olaraq yeni bir müstəviyə keçə bilər və tamamilə məsələn bizim Azərbaycan Respublikasının maraqlarını əks etdirməyə bilər. Və cənab prezident bu məsələni kəskin və doğru şəkildə tamamilə həqiqi şəkildə dekabr müsahibəsində irəli sürdü. Mən demək istərdim ki, bunu mən açıqlamaq istərdim ki, ilkin mətndə, ilkin layihədə, sənədə, yəni Avropa İttifaqı tərəfindən
qəbul edəcək sənəd layihəsində şərq tərəfdaşlıq dövlətlərinin ərazi bütövlüyü, müstəqilliyi, suverenliyi, sərhədlərin toxunulmazlığı barədə hər hansı bir ifadə yox idi. Sonraki dövrdə, noyabrdan başlayaraq, çox ciddi diskussiyalar getdi və bu diskussiyalara axırıncı dövrdəni cənab prezidentin bu sualı oldu ki, bu Avropanın layihəsi olan şərq tərəfdaşlıq layihəsi bu nədir? Yəni, yalnız bizim sovet keçmişimizi nəzərə alan layihədir. Yoxsa bu layihə nə isə daha ciddi bir münasibətləri əhatə edir. Fikrimcə, Avropa İttifaqı institutları məcbur oldular ki, bu suala konkret olaraq cavab versinlər. Və məhz ona görə, məsələn, bu qətnamə dekabr ayında bir şey qəbul edildi. Qətnamə dekabrında yox, məhz yanvar ayında qəbul edildi. Ona görə ki, bu cavab bu dövr ərzində hazırlandı və tam çənə çərçivəsində əks olundu. Nəinki bizim gündəliyimizin dəyişilməməsi, hətta cənab prezident tərəfindən məsələlərin daha kəskin, daha Azərbaycan Respublikasının milli maraqlarına uyğun şəkildə qoyulması, sənədin məhz bu şəkildə qəbul edilməsinə öz dəstəyini verdi. Milli maraqlardan danışmışkən, biz Azərbaycan vətəndaşları olaraq bizim milli maraqlarımızın Avropa İttifaqında qorunması dedikdə nəyi başa düşək? Birinci növbədə hazırda 28, gələcəkdə 27 olan dövlətlərdə Azərbaycan Respublikasının xarici siyasətinin hüquqi nöqtə nəzərdən bərabər hüquqlu tərəfdaş kimi qəbul edilməsi, məhz Azərbaycanı digər şərq tərəfdaşlıq dövlətləri kimi onu müstəqil, suveren və ərazi bütövlüyü təmin ediləcək o beynəlxalq sərhədlər çərçivəsində təmin tərəfdaş kimi qəbul edilməsi. Bu, prinsipial məsələdir. Yəni, bu məsələ çox prinsipialdır. Ona görə ki, şərq tərəfdaşlıq dövlətləri bir-birlərinə çox fərqlidir. Məsələn, Gürcüstandır, Moldovadır, Ukraynadır. Onların gündəliyi mütləq ki, Avropa İttifaqını inteqrə eləmək və s. Ermənistan həmişə kimi dilənçi rolunu yerinə yetirir. Azərbaycanın gündəli tamamilə fərqlidir. Biz heç yana inteqrə olmaq istəmirik. Bizim diplomatik lüğətimizdə inteqrasiya ifadəsi yoxdur. Lakin biz Avropa İttifaqı ilə, bizim aparıcı ticarət, iqtisadi tərəfdaşı olan Avropa İttifaqı ilə tamamilə yeni siyasi müstəvədə və Avropa İttifaqı dövlətləri ilə tamamilə yeni müstəvədə əməkdaşlıq qurmaq niyyətindəyik. Azərbaycan Respublikasının prezidenti dəfələrlə baxdı demişdir. Bu, həm biz artıq 9 Avropa İttifaqı ilə strateji tərəfdaşlıq sənədləri imzalanıb. Ümidvarım ki, bu öz töhfəsini həmçinin Azərbaycan Respublikasının Avropa İttifaqı, ümumiyyətlə Avropa İttifaqı ilə elə bu mahiyyətli sənədin imzalanmasına öz töhfəsini verəcək. Mən sizə bir məqamı demək istərdim. Çox prinsipal məqamdır. Bu məsələdə mənə heç vaxt heç yanda səsləndirməmişdim, amma istərdim deyə. 14-cü ildə Praqada Avropa İttifaqının şərq tərəfdaşlıq layihəsinin dəyişikliyi idi. Bəlkə çoxların yadındadır ki, bu tədbir mühüm bir hadisə ilə yadda qalmışdı ki, cənab prezident yadınıza salırsa, Ermənistan keçmiş sabiq prezidenti Sarkisyanın Türkiyə haqqında çox natəmiz ifadələrinə, natəmiz çıxışına cavab olaraq o belə bir qeyd etmişdir ki, Türkiyə burada yoxdur və heç bir diplomatik, heç bir siyasi etiketə sığmır ki, hər kimsə ölkə olmayan zaman ölkəni haqqında yalan məlumat söyləsin, amma Türkiyə burada yoxdur, mən burada varam və mən çıxışa cavab verməliyəm. Amma yadıza gəlir də sizin müşahidə. Bu ciddi bir, tarixi bir hadisədir. Amma elə o ildə, elə o tədbirdə, 2014-cü ildə ilk dəfə olaraq Avropa İttifaqının heç bir rəsmi sübatlı bəyanat verilməmişdi. Heç bir şərt tərəfdaşlıq dövlətlərinin rəsmi sübatlı bəyanat verilməmişdi. Cənab prezident öz çıxışında qeyd edədi ki, artıq şərt tərəfdaşlıq layihəsinin dəyişmə vaxtı gəlib çıxdı. Bəlkə də bu şərt tərəfdaşlıq layihəsi o vaxtı keçmiş sovet dövlətlərinin haradasa Avropa İttifaqına yaxınlaşmasına yönəlmişdirsə, biz artıq şərt tərəfdaşlıq plus belə bir ifadə işlədik. Yeni, tamamilə zəngin və digər ayrı-ayrı ölkələr tamamilə yeni bir gündəlik təklif edən layihə üzrə işləməliyik. Yəni, nə isə tam bir olmalıdır, yəni hər bir ölkənin, şərq tərəfdaşlıq ölkələrinin ərazi bütövlüyü, müstəqilliyi, suverenliyi, siyasi suverenliyi təmin edilməlidir, bu hamı üçün bir olmalıdır. Amma konkret layihələrə gələndə bu tamamilə ayrı-ayrı yanaşmalar olmalıdır. İnanın mənə bu vaxtacaq bu fikri heç kəs səsləndirməmişdir. Hələ o Barroso komissiyasının vaxtı idi, 14-cü il idi. Komissarlar ümumiyyətlə bu məsələ ilə məşğul deyildilər. Vaxt keçdi, bir neçə ildən sonra Avropa İttifaqı cənab prezident deyilən
sözlərə özü gəldi çıxdı. Və hazırda biz tamamilə belə deyək, yeni şərt tərəfdaşlıq proyektinin formalaşmasının cəhdlərini görür, nümayişini görür. Bu elementlərdən biri nədir? Bizi birləşdirən nədir? Bizi birləşdirən bu real, müstəqil olan dövlətlərin bir layihəsidir. Ermənistan bu layihədə iştirak etməli istəyirsə, o real müstəqil olmalıdır. Kənardan idarə olan dövlət olmalıdır. Hamı üçün vahid mövqe ondan ibarətdir ki, bu ölkələr müstəqil, ərazi bütövlüyü təmin edilən, sərhədlərin toplazlı çərçivə bütövlüyü təmin edilən dövlətlər kimi qəbul edilməlidir. Sonra isə şahələnmə gedəcək. Kimdəsə daha çox ticarət sahəsi əməkdaşlığı, daha çox pragmatik yanaşma, bizdə olan kimi pragmatik yanaşma üstünləyəcək. Bəzi ölkələrdə daha çox onlar çalışacaqlar ki, gələcək Avropa üzvü olsunlar. Ona görə mən demək istərdim ki, bu sualın qoyuluşu hələ 14-cü ildə baş vermişdi. Avropa İttifaqı bu sual qoyulandı, indi, yalnız indi, bu yaxınlarda bu məsələnin yenidən baxılmasına özü gəlmişdir. Bizim üçün çox prinsipial məsələ ondan ibarətdir ki, yeni parlament, yeni seçilmiş Avropa parlamenti 751 nəfər doktrinal və hüquqi qüvvəyə malik qətnamə qəbul edir. Bu qətnamə Avropa İttifaqı icra qurumları üçün, birinci növbədə xarici siyasət üçün icraçı təlimat xarakteri daşıyır. Və belə bir nailiyyət bizim xarici siyasətimizin, bizim dövlət başçısı tərəfindən qoyulan vəzifənin həyata keçirilməsi nöqtəyi nəzərdən ciddi bir vur kimi qəbul edilməlidir. Fikrimcə, bu yalnız birinci addımlardır. Gələcəkdə biz yeni və Azərbaycanın milli maraqlarına bütün sahələrdə, həm ticarət, həm siyasət, həm humanitar sahədə bu istiqamətdə və digər ölkələrin istiqamətdə yeni uğurların şahidi olacaq. Və bu optimistik noxuda da mən bizim söhbətimizi bitirmək istərdim. Çox sağ olun. Mən təşəkkür edirəm, Fuad müəllim. Çox sağ olun, Fuad İskəndərov. Azərbaycanın Belçika Krallığı və Lüksemburg Böyük Hersoqlığında fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycan Respublikasının Avropa İttifaqı yanında nümayəndəliyinin rəhbəri. Biz Avropa İttifaqının illik qətnaməsi ətrafında danışırdıq.